Azərbaycanda bilmə, elmə töhfə verən ən önəmli platformalardan birisi də söhbətgah verilişidir. Çox təşəkkürlər o verilişdə də iqtisadçı ekspert Fərhad Pərviziyev mənim məqaləmə istinad verir. Hofstede öz Azərbaycanı eləməyibdi. Bunu eləyibdi, nə biləm bizim hörmətli bir professorumuz var, Əliyev, Vasif Əliyev, səhv etmirəmsə, o balaca bir sorğu keçiribdi, 500 nəfərlik sorğu keçiribdi. Orada və sorğu nəticəsi olaraq biz bugünkü günlə yaşayan deyilik, daha çox uzun müddətli düşünə bilən. Bəs soğan olsun, nağd olsun. Amma bəzi orada əlavələr eləmək istəyirəm. Mən ümumi Azərbaycan üzərində bir tədqiqat eləməmişəm. Ona görə adam sayısını az götürmüşəm. Mənim orada elədiyim tədqiqat Azərbaycanın üst rəhbərlikdə çalışan menecerlər üzərindədir və ona görə say azdır. Bir də orada bir məsələ var ki, məndə apardığım tədqiqatın uzun dönəmli nəticə alınmayıb. Qısa dönəmli nəticə alınıb. Orada Tural bəyin dediyi kimi soğan olsun, nağd olsun.